Paytaxtımız daha bir mötəbər tədbirə ev sahibliyi edəcək. 20-28 iyul tarixində Bakıda keçiriləcək 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı zamanı nəqliyyat əməliyyatlarını daha rahat və təhlükəsiz təşkil etmək, o cümlədən tədbirlərin keçirildiyi məkanlara gedərkən şəxsi nəqliyyat vasitəsindən istifadəni minimuma endirmək məqsədi ilə Bakı Nəqliyyat Agentliyi tərəfindən bir sıra işlər görülüb. Görülən tədbirlərlə bağlı bildirmək istəyirəm ki, festivalın açılışı, yəni ayın 21-i, eyni zamanda bağlanışı, yəni ayın 27-si tarixində keçirilən mərasimlər zamanı daşımalar ekspres marşrut xəttləri vasitəsilə həyata keçiriləcək. 2 istiqamətli ekspres marşrut xətti təşkil ediləcək. 40 ədəd Iveco və Isuzu markalı avtobusların ayrılması planlaşdırılıb ekspres xətt marşrutları üzrə. Açılış və bağlanış mərasimlərinə atletlərin, tədbir iştirakçılarının, media işçilərinin daşınması üçün 106 Neoplan, 35 ədəd Mercedes Sprinter avtobusların ayrılması planlaşdırılır. Ekspres marşrut xəttləri üzrə avtobuslar, yəni X1 xətti üzrə avtobuslar 28 may metro stansiyası Bakı Kristal Zalı istiqamətində, X2 xətti üzrə isə avtobuslar Elmlər Akademiyası metro stansiyası Bakı Kristal Zalı istiqamətində hərəkət edəcəklər. Mayıs Ağayevin sözlərinə görə açılış və bağlanış mərasimlərinin keçiriləcəyi günlərdə ictimai nəqliyyat gecə saat 1-ə kimi fəaliyyət göstərəcək. Eyni zamanda bildirmək istəyirəm ki, festivalın keçiriləcəyi məkanlardan, yəni 12 ədəd yarış məkanı, eyni zamanda 7 qeyri-yarış məkanı var və festivalla bağlı Bakı Nəqliyyat Agentliyi tərəfindən həyata keçiriləcək nəqliyyat əməliyyatlarını agentliyin 100-dən artıq əməkdaşı cəlb olunub. Yarış və qeyri-yarış məkanlarına ayın 11-i tarixindən etibarən sınaq yürüyüşləri təşkil olunub. Bu da sürücülərin hərəkət sxemləri, yarış və qeyri-yarış məkanları ilə tanışlıq xarakteri daşıyır. Artıq bu gündən ayın 28-nədək Xəlil Rza Ulutürk küçəsinin bağlanması səbəbindən 15, 60, 62, 70 və hava limanından 28 may istiqamətinə gedən H1 saylı marşrutların hərəkət sxemində dəyişikliyi edilib. Eyni zamanda sabah, yəni iyulun 19-undan Binəqədi rayonunda yerləşən İbrahim Paşa Dadaşov küçəsinin bağlanması səbəbilə 6, 88, 88 8A və 202 müntəzəm marşrut xətti üzrə marşrutların hərəkət sxemində dəyişiklik ediləcək. Əlavə olaraq, velaparkda keçirilən tədbirlə əlaqədar olaraq, günün müəyyən saatlarında Salyan yolu, Mikayıl Hüseynov prospekti, Niyazi və Neftçi Qurbanov küçələrinin müəyyən hissələrində məhdudiyyətlər olacaq. Bununla əlaqədar olaraq, Bayıl və 20-ci sahədən gələn 5, 6, 53, 88, 120, 125 və 205 nömrəli müntəzəm marşrut xətləri üzrə hərəkət edən avtobusların hərəkət sxemində dəyişiklik olacaq. Qeyd edək ki, 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı zamanı Bakı Nəqliyyat Agentliyi tərəfindən görülən tədbirlərin davamı olaraq, qarşıdakı günlərdə də müəyyən tədbirlərin icrası davam etdiriləcək. Görüləcək bu tədbirlər haqqında əlavə məlumat veriləcək.